Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İran Azərbaycanla sərhəddə yenidən təxribata əl atıb. Oxu24.com xəbər verir ki, İslam İnqilabı Keşikçiləri Korpusunun uşaq əskərlərinin Xudafərin körpüsü ilə araz sahını keçərək Azərbaycan ərazilərinə doğru getdiklərini əks etdirən video yayılıb. Uşaqların daşıdıqları bayraqların birində Qüds yolu yazılıb. Bu beynəlxalq hüququn çobut şəkildə pozulmasıdır və İran bu videoda uşaq əskərlərin istifadəsinə görə məsuliyyət daşıya bilər. Məsələ ilə bağlı hələlik rəsmi açıqlama olmayıb.